Az ərzaqla asan və tez hazırlanan bu peçenyanı həm özünüz, həm də uşaqlarınız çox sevəcək. İstifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Beləliklə yumurta ilə şəkər tozunu qarışdırıram, üzərinə vanil əlavə edirəm. Bitki yağını əlavə edib qarışdırdıqdan sonra un və qabartma tozunu əlavə edib xəmir yoğururam. Ələ yapışmayan yumşaq xəmir alınır. Xəmiri kiçik kündələrə bölürəm, şəkər tozunu batırıb soba listinə yığıram. Üzərini çəngəllə bəzəyirəm. Mən burada 2 cür xəmir yoğurmuşam. Əvvəlcədən 180-200 dərəcədə isidilmiş sobada 15-20 dəqiqə bişirirəm. Və budur, çox dadlı, ləzzətli, asan və tez hazırlanan peçenya hazırdır. Bu tip videoların daha çox olmağını istəyirsinizsə videomu bəyənin, şərh yazın, kanalıma abunə olun və dostlarınızla paylaşın. Hələlik!